Həftə sonu sərt karantin rejimi xəbərdarlığından sonra insanlar əsasən meyvə tərəvəz almaq üçün böyük bazarlara üst tutublar. Piştaxtalar önündə sıxlıq müşahidə olunur. Satıcıların sözlərinə görə əvvəlki həftələrlə müqayisədə gigiyenik qaydalara riayət edənlər çoxalıb. Eyni zamanda satıcıların bəziləri meyvələri alıcıya təklif edərkən su ilə yuduqlarını da dedilər. Eləsi var istəmir, baxmırlar. Amma eləsi var, su var da bizdə. Yaxalayırıq, veririk, bax. Belə yumadan yenlər var? Yox, axır vaxtlar yox. Bəs siz necə yuv təklif edirsiniz, ya necə təklif edirsiniz? Yox, deyirəm ki, yuyun sonra yiyin də. Dadın bilən ki, anladı, hə? Bəs bu virus cəhətdən riskli deyil insanlar üçün? Su yanılırlar. Gəl, hər kəs birinci yuyur meyvəni, sonra yiyin. Əlbəttə, hələ. İndi hələ, yuyulur, sonra yiyilir. Alıcıların bəziləri artıq meyvəni dadına baxmadan alır. Bəziləri isə əvvəl necə, indi də elə, yəni meyvədə yoluxma riskinin olduğuna inanmırlar. Nəm tarifetka götürürəm, belətirirəm, sonra dadına baxıram. Dadına baxıb götürürlər, dadına baxmamış necə götürürlər. Yiyən yer, yemeyən yemir. Kim fikirləşir, yemir. Bəzi hallarda satıcı özəl yoğur belə verir ki, dadına baxa bilər. Təmizləyirəm, sirkəli suya qoyuram. Hamısı dəndən yuyursa təmizləyirsiniz? Hə, bəli, bəli. Bəs meyvələri necə? Yəni ki, dadına baxırsınız alan zaman? Elə onları da. Yox, baxmıram. Qida təhlükəsizliyi mütəxəssisləri yulmamış meyvə tərəvəzin dadına baxaraq almağı qəti şəkildə məsləhət görmürlər. Bir çox vətəndaşlar bu məhsulları təmizləmək məqsədi ilə sirkəli məhullarda, bəzi vətəndaşlar isə bunu sodalı məhullarda yuyub onu dezinfeksiya etmək istəyirlər. Bəzi hallarda isə həmin məhsulları yuyarkən onun içərisində müxtəlif kimyəvi maddələr, dezinfeksiya edici maddələr daxil edirlər. Bu yol verilməz haldır, çünki bu zamanda artıq kimyəvi zəhərlənmə gətirib çıxarır. Yaxşı olar ki, bu məhsulları istehlak edə biləcəkləri qədər alsınlar. Bu məhsulları 10 dəqiqə civarında ilıq suda saxladıqdan sonra, bol-bol miqdarda soyuq su ilə yaxaladıqdan sonra istilak etsinlər və bu məhsulları saxlayarkən nəm halda saxlamaları yol verilməzdir. Düzdür, hələ ki, meyvə tərəvəzdən koronavirusa yoluxma halı qeydə alınmayıb, amma yenə də ehtiyatı əldən verməməkdə, qida təhlükəsizliyi qaydalarına əməl etməkdə fayda var. Minayə Zamanova, Bəhruz Abbasov, Baku TV.